Kürdəmir rayonunda bədii gimnastika üzrə açıq rayon birinciliyi təşkil olunub. Fərqlənən idmançılar medal və diplomla mükafatlandırılıb. Kürdəmir Olimpiya İdman kompleksində bədii gimnastika üzrə açıq rayon birinciliyi keçirildi. Yarışda 160 gimnast və 7 qrup komandasını qüvvəsini sınadı. Birincilikdə Respublika Kompleks İdman Məktəbi, Şirvan və Göyçay Olimpiya İdman Kompleksi, Daxili İşlər Nazirliyi İdman Cəmiyyəti, Bakı Gimnastika Məktəbi, İsmailli, Sumqayıt, Start, Sərhədçi və Kürdəmir Olimpiya İdman Kompleksinin gimnastları qüvvələrini sınadılar. Gimnastlar 5 növ halqa, top, gürs, lent və ip atlama üzrə bacarıqlarını nümayiş etdirdilər. Mən çox şadam ki, Kürdəmirdə bədii gimnastika bu səviyyədə inkişaf edir. Son 6 ay ərzində Kürdəmirdə 2 dəfə böyük yarış keçirilib. Biz bundan sonra çalışacağıq ki, regionlarımızda bədii gimnastika daha da çox inkişaf eləsin. Birincilikdə ümumi komanda hesabında Kürdəmirdən olan gimnastlar birinci yeri tutdular. İkinci yerdə Sumqayıt, üçüncü sırada isə İsmailli gimnastları yer aldılar. Fərqlənən idmançılar Azərbaycan Gimnastika Federasiyası tərəfindən diplom və medalla təltif olundular. Şahin Qurbanzadə, Bəhruz Musayev, Aqil Əsədov, Kürdəmir.